Salam dostlar, biz Excel kursu üzrə növbəti dərsimizə başlayırıq. Bu dərsimizdə biz sənədin fraqmentlərinin seçilməsi mövzusuna baxacaq. Bildiyimiz kimi, kitabla iş zamanı bir çox əmrlər elementlərin qeyd edilməsi yolu ilə baş verir. Hansısa bir əmri istənilən fraqmentə aid etmək üçün həmin fraqment, yəni list və yaxud da hər hansı bir xana və yaxud xanaların məcmusu və yaxud da hər hansı bir diaqram və s. əvvəlcədən seçilir. Yəni, qeyd edilir, daha sonra isə müvafiq əmr yerinə yetirilir. Listləri seçmək üçün onların yarlıqlarından istifadə edilir. Seçilmiş yarlıqın rəngi digər yarlıqlara nisbətən daha parlaq olur. Cari list həmişə seçilmiş list sayılır. Burada bir neçə list daha yaradım. Gördüyünüz kimi hal-hazırda bizdə 7 list vardır. Yanaşı olan bir neçə listi seçmək üçün shift düyməsini sıxaraq, seçilmiş listlərə salmaq istədiyiniz listə qədər olan listi seçirsiniz. Tutaq ki, mən bu 4 listi seçilmiş etmək istəyirəm və shift düyməsini sıxılı saxlayaraq list 4-ün üzərinə mouse-un sol düyməsini bir dəfə klik edirəm. Və gördüyünüz kimi, artıq bu 4 list seçilmiş oldu və mən hər hansı bir formatlaşdırma və yaxud da hər hansı bir əmri yerinə yetirdikdə bu 4 listin 4-ünə də eyni anda şamil ediləcəkdir. Yanaşı olmağına baxmayaraq, konkret listləri seçmək istəyirsinizsə, o zaman Ctrl düyməsini sıxılı saxlayaraq seçmək istədiyiniz listlərin üzərinə mouse-un sol düyməsini klik etmək kifayətdir. Və gördüyünüz kimi məndə list 1, list 3, list 5 və list 7 artıq seçilmiş listdir. Və mən istənilən formatlaşdırmanı həyata keçirə bilərəm. Bu zaman bu formatlaşdırma və verilən əmrlər bu listlərin hər birinə şamil ediləcəkdir. Bütün listləri seçmək üçünsə istənilən yarlıqın üzərinə kursoru qoyub sağ düyməni sıxırsınız. Açılan kontekst menüdən Выделить все листы əmrini seçirsiniz və gördüyünüz kimi bütün listlər artıq seçilmiş oldu. Burada bir məqamı da nəzərinizə çatdırmaq istəyirəm. Bir neçə list seçdikdə Microsoft Excel pəncərəsinin başlıq hissəsində sənədin adından sonra kvadrat mötərizə daxilində qrupa sözü əks olunur. Seçilmiş listlərdən seçilməni imtina etmək üçün sadəcə olaraq seçilmiş listlər qrupuna aid olmayan, yəni seçilməyən istənilən listin üzərinə klik etmək kifayətdir. Hal-hazırda bizdə bütün listlər seçildiyi üçün, əgər bütün listlər seçilibsə, o zaman istənilən listin yarlıqının üzərinə klik etmək kifayətdir. Və gördüyünüz kimi seçilmədən artıq imtina etmiş olduq. Seçilmədən imtina etmənin digər üsulu isə İstənilən yarlıqın üzərində sağ düyməni sıxırsınız və Razgrupirovat listi əmrini seçirsiniz və gördüyünüz kimi artıq seçilmədən imtina etmiş olduq. Ümumiyyətlə, hər zaman ən azı bir xana da olsa seçili olur. Gördüyümüz kimi seçilmiş xananın sərhədi digər xanalara nisbətən daha qalındır və o sanki qoşaq xətlərlə əhatələnmişdir. Və bir neçə xananı seçmiş olsaq, gördüyünüz kimi, həmin o seçilmiş sahə üzrə sərhədlərin xətləri daha qalın əks olunacaqdır. Həmçinin seçilmiş ilk sətir və sütunun kəsişməsindən əmələ gələn xananı çıxmaq şərtilə digər xanaların fonunun rəngi tünd göy və yaxud da qara rəngdə əks olunacaqdır. Bir qayda olaraq isə xanalardakı verilənlərin şriftinin rəngi, xanaların və onların sərhədlərinin rəngi dəyişməz qalacaqdır. Listdəki hər hansı bir fraqmenti seçmək üçün mouse və ya klaviaturadan istifadə etmək, həmçinin hər ikisi ilə eyni anda istifadə edərək seçilməni həyata keçirmək də mümkündür. Bir xananı seçmək üçün sadəcə içərisi boş xaç olan kursoru həmin xananın üzərinə gətirib mouse-un sol düyməsini bir dəfə klik etmək kifayətdir. List üzərində bir neçə xanadan ibarət diapazon fraqmentini seçmək üçün isə mouse-un seçiləcək fraqmentin seçilməsinin başlanacağı küncdən xananın üzərinə gətirib sol düyməni sıxırıq və sol düyməni buraxmadan lazım olan diapazonda fraqmenti qeyd etdikdən sonra sol düyməni buraxırıq. Beləliklə, diapazon fraqmenti artıq seçilmişdir. Gördüyünüz kimi, bu seçilmə yalnız yan-bayan, yəni qonşu xanalar arasında baş vermişdir. Lakin hərdən bizə bir-birinə qonşu olmayan xanaları qeyd etmək lazım gəlir. Bu cür seçilməni həyata keçirmək üçünsə, ilk xana seçildikdən sonra, tutaq ki, bu xananı seçdik, Ctrl düyməsini sıxılı saxlayaraq, seçilməsi nəzərdə tutulan digər xanaların üzərinə klik edirik. Bu qayda ilə həmçinin tək xana ilə yanaşı, həmçinin bir neçə xanadan ibarət diapazonu da seçmək mümkündür. Gördüyünüz kimi bu xanalar bir-birinə qonşu olmasalar da, bir-birinin yanında yerləşməsələr də onlar seçilmişdir və veriləcək hər hansı bir formatlaşdırma və yaxud da hər hansı bir əmr bütün bu seçilmiş xanalara şamil ediləcəkdir. İstənilən sütunu seçmək üçün sadəcə olaraq həmin sütunun başlığının üzərində mouse-un sol düyməsini bir dəfə klik etmək kifayətdir. Gördüyünüz kimi
bütün sütun artıq seçilmiş vəziyyətə düşəcəkdir və ona edilən hər hansı bir formatlaşdırma və yaxud da hər hansı bir əmir bütün sütunda yerləşən verilənlərə şamil ediləcəkdir. Həmçinin biz seçilməni yalnız bir sütun üzrə yox, yan-bayan yerləşən bir neçə sütunu qeyd etmək istəyiriksə, o zaman mausun kursorunu həmin sütunun üzərinə gətiririk. Gördüyünüz kimi mausun kursoru sütunun başlıq hissəsinə gəldikdə avtomatik olaraq işarəsini dəyişir və mausun sol düyməsini sıxılı saxlayaraq seçmək istədiyimiz yan qonşu sütunlara qədər mausun sol düyməsini buraxmadan həmin o sütuna qədər sürüşdürürük. Və gördüyünüz kimi qonşu olan xanalar qrupu, yəni diapazonu artıq seçilmiş vəziyyətdədir və edilən formatlaşdırma bütün bu seçilmiş sütunlara şamil ediləcəkdir. Biz həmçinin qonşu olmayan bir neçə sütunu da seçə bilərik. Bunun üçün ilk sütunu seçirik və kontrol düyməsini sıxılı saxlayaraq seçmək istədiyimiz digər sütunları da qeyd edirik. Və gördüyünüz kimi qonşu olmayan sütunlar da seçildi və edilən formatlaşdırma seçilmiş sütunlara aid ediləcəkdir. Sətirlərin seçilməsi də analoji xüsusiyyətə malikdir. Yəni, eyni qaydada sadəcə olaraq sətrin başlıq hissəsinə gətiririk və gördüyünüz kimi kursorun işarəsi dəyişir və onun üzərinə mausun sol düyməsini bir dəfə sıxırıq. Və yaxud da qonşu olan bir neçə sətri seçmək istəyiriksə, mausun sol düyməsini sıxılı saxlayaraq, seçmək istədiyimiz sütunlara qədər mausun sol düyməsini basılı saxlayaraq sürüşdürürük. Həmçinin qonşu olmayan digər sütunları seçmək üçün İlk sütunu seçirik və kontrol düyməsini sıxılı saxlayaraq digər sütunların üzərinə bir dəfə mausun sol düyməsini klik etmək kifayətdir. Və edilən dəyişikliklər, formatlaşdırma və verilən əmrlər bütün bu seçilmiş sətirlərə şamil ediləcəkdir. Biz həmçinin listdəki bütün xanaları seçə də bilərik. Bunun üçün sətir və sütunların kəsişməsi sahəsində bu içərisində üç bucaq olan düz bucaqları düyməsinin üzərinə bir dəfə klik etmək kifayətdir. Və gördüyünüz kimi bütün list artıq seçilmiş oldu. Biz həmçinin klaviatura vasitəsilə də xanaların seçilməsini təmin edə bilərik. Bu zaman seçilmiş xananın üzərində qeyd edirik və shift düyməsini sıxılı saxlayaraq aşağı, yuxarı və yaxud da sağa, sola hərəkət etdirərək bizə lazım olan diapazonu seçmiş oluruq. Həmçinin listin xanalarını Nighty Evidilit menüsü vasitəsilə də seçmək mümkündür. Bu düyməni sıxdıqda açılacaq alt menüdən seçmək lazım olan parametrə uyğun olaraq əmri seçmək lazımdır. Vıdilenia qrupu 2 düyməsini sıxdıqda dialog pəncərə açılır və bu pəncərədə seçmək istədiyiniz parametrə uyğun olan əmri qeyd edirsiniz. Məsələn, Primiciani əmrini seçdikdə rəy verilmiş xanaları seçmiş oluruq. Hal-hazırda bizdə elə bir xana yoxdur ki, biz ona rəy verək. Ona görə də onu seçsək və buradan xəbərdarlıq pəncərəsi açılacaqdır. Bu pəncərədə qeyd edilir ki, Ninaydina ni adno yeçeyki udovletvaryayşi ukazanlı muslovin xəbərdarlığı bildiriləcəkdir. Yəni, bu deməkdir ki, bizdə hər hansı bir rəy bildirməmişik və ona görə də hər hansı bir xananın seçilməsi mümkün deyildir. Bunun üçün yenidən istənilən bir xananı qeyd edirik və buradan Stavis Primiciani əmrini seçirik. Və gördüyünüz kimi rəy səhifəsi yarandı və həmin xananın yuxarı sağ küncündə qırmızı üç bucaq işarəsi əks olundu və həmin xananın üzərinə gətirdikdə həmin rəy əks olunur. Bu deməkdir ki, yəni bu qırmızı üç bucaq onu göstərir ki, həmin bu xananın artıq rəy verilmişdir. Tutaq başqa bir xanaya da bir daha rəy verək. Tutaq bura kərə yazaq və gördüyünüz kimi onun üzərinə gətirdikdə həmin rəy bizdə əks olunur. Düzdür, çap zamanı bu rəylər çapa verilmir. Bu sadəcə olaraq sizin qaralama kimi hər hansı bir xananın məzmununu açıqlamaq üçün istifadə olunan bir Excel imkanıdır. Və yenidən biz Nighty Evidilit menüsündən Vidilenia qrupu 2 əmrini seçirik və buradan Primiciani əmrini seçdikdən sonra OK düyməsini sıxırıq. Və gördüyünüz kimi həmin rəy verilmiş hər iki xana artıq seçilmiş oldu. Yenidən Nighty Evidilit əmrini seçirik və buradan Vidilenia qrupu 2 əmrini seçirik. Və buradan əlbəttə ki, formullar olan, konstantlar olan və yaxud da boş sahələr olan. Tutaq indi boş sahələri keçək, pustuyu yeçək ki, məndə hal-hazırda formullar yoxdur. Lakin boş sahələrim var və pustuyu yeçək ki, checkboxını qeyd edib OK düyməsini sıxıram. Və gördüyünüz kimi, mənim cədvəlimdə olan boş xanalar seçilmiş oldu. Və burada diqqət yetirin. Listdə boş xana çoxdur, lakin bu əmri seçdikdə yalnız cədvəldəki boş xanalar nəzərdə tutulur. Və gördüyünüz kimi, listdə bir çox boş sahə olsa da, o, yalnız cədvəldə olan boş sahələri seçir. Və yenidən keçək Nighty Evidilit menüsünə və burada gördüyünüz kimi Vidilenia qrupu 2 düyməsindən aşağıda daha bir
neçə əmr vardır. Formalı, primikəni, konstantı. Yəni bunlar hamısı vidilenya qrupu 2 menüsünde olan əmrlərdir. Sadəcə olaraq burada ayrıca bir əmr kimi Nighty i Vidilit alt menüsünde yenidən əks olunmuşdur. Yəni onların heç bir fərqi yoxdur. Eyni əmrin analoji düymələridir. Beləliklə, bugünkü dərsimizi burada yekunlaşdıraq. Biz bu dərsimizdə listlərin, həmçinin listdəki xanaları, xanaları qrupunun, diaqramların və yaxud da müxtəlif diapazon üzrə fraqmentlərin seçilməsini öyrəndik. Sağ olun, gələn dərslərə dək.